Robin Sharma. İlk öncə müəllif haqqında. Robin Sharma Şimali Amerikanın ən görkəmli natiqlərindən biri kimi məşhurdur. O, liderlik və həyatı təkmilləşdirmə sahəsində ən parlaq ulduzlardan biridir. Robin Sharma Ferrari 60 Rahib və onun davamı olan Ferrari 60 Rahibin dilindən liderlik müdirikliyi, Ferrari 60 Rahibin dilindən ailə müdirikliyi, bestsellerinin Habelə sən öləndə kim ağlayacaq? müqəddəs surfingçi və direktor daxildən başla kitablarının müəllifidir. Rubin Sharma həyatın və biznesin bütün səviyyələrində liderlərinə təkmilləşdirməyə çalışan təşkilatlar üçün dünyanın hər yerində mühazirələr oxuyur. Microsoft, IBM, Federal Express və bu kimi bir çox şirkətlər onun müştəriləridir. İki hüquq təhsilli keçmiş vəkil Rubin Sharma Sharma Beynəlxalq Liderlik Şirkətinin prezidentidir. Bu nüfuzlu şirkət insanlara peşə və şəxsi istiqamətlərdə nəyə qabil olduqlarını dərk etməyə kömək edən mütəxəssislər hazırlayır. 1. Aziyatın bu sizin həyatınızı daha dolğun və məhsuldar edər. 6 saatlıq yuxu əksər insanların sağlamlığı və gümrahlığı üçün kifayətdir. 21 gün ərzində yuxudan 1 saat tez durmaq bacarsanız, bu as sonra sizdə vərdişə çevriləcək. Yadınızda saxlayın, yuxunun kəmiyyəti yox, keyfiyyəti daha vacibdir. Təsəvvür edin ki, mühüm olan işlərə sərf etmək üçün 30 saat əlavə vaxtınız yaranacaq. 2. Səhərlər özünüzü təkmilləşdirməyə 1 saat vaxt ayırın. Meditasiya ilə məşğul olun. Öz gününüzü təsəvvür edin. Ruhlandırıcı mətnlər, dəyərli kitablar oxuyun, yaşamaya sövgüdən səs yazılarına qulağa asın. Sizi gözləyən gərgin gün qarşısında ruhunuzu güc və müsbət enerji ilə təmin etmək üçün sakit vaxtdan istifadə edin. Həftədə bir dəfə günəşin çıxmasını seyr edin və ya təbiətin qoyununa çıxın. Günün yaxşı başlanması özünü yeniləmək üçün ən səmərəli üsuldur. 3. Xırda məsələlərin sizi böyük problemlərdən yayındırmasına imkan verməyin. Özünüzdən soruşun. Mən öz vaxt və enerjimi ən yaxşı şəkildə istifadə edirəmmi? Vaxtı idarə etmək həyatı idarə etmək deməkdir. Ona görə də öz vaxtınızın qayğısına qalın. 4. Ağlınızı həyatınızın ən müsbət məqamlarına yönəltmək üçün rezin qaytan metodundan istifadə edin. Bileyinizə rezin lent taxın. Hər dəfə ağlınıza mənfi fikirlər gələndə rezin qaytanı dartıb buraxın. Sizin beyniniz ağrını pis fikirlərlə əlaqələndirməyə başlayacaq və tez bir zamanda sizdə güclü müsbət təfəkkür tərzi formalaşacaq. 5. Telefon zənglərinə həmişə şövqlə cavab verin və zəng edənə öz hörmətinizi hiss etdirin. Telefonla yaxşı danışmaq bacarığı çox vacibdir. Zəng edənə nüfuzunuzu hiss etdirmək üçün ayağa qalxın. Bu sizin səsinizə inandırıcılıq əlavə edər. 6. Gün ərzində bizə bir çox əla ideyalar və təb gəlir. Bu ideyaları yazmaq üçün öz portmonelinizə kiçik kağızlar dəsti və qələm qoyun. Evə gələndə bu kağızları gözə görünən yerlərdə qoyun və vaxtaşırı onlara baxın. Oliver Wendell Holmesum dediyi kimi, yeni bir ideyə qədər artmış insan ağılı heç zaman əvvəlki vəziyyətinə qayıtmur. 7. Bazar axşamlarını özünüz üçün ayırın. Və bu vərdişi ciddi həyət edin. Bu vaxtdan yeni həftəni planlaşdırmaq, qaşına gələn görüşləri, bu görüşlərdən nail olmaq istədiklərinizi təsəvvürünüzdə canlandırmaq, yeni kitab və materialları oxumaq, sakit musiqi dinləmək, sadəcə dincəlmək üçün istifadə edin. Bu vərdiş bütün növbəti həftə boyu diqqətli, motivasiyalı və səmərəli olmanız üçün lövbər rolunu oynayacaqdır. 8 Əsas prinsipi həmişə yadınızda saxlayın. Həyatınızın keyfiyyətini ətrafınızdakı insanlarla, ilk növbədə isə öz-özünüzlə ünsiyyətinizin keyfiyyəti müəyyən edir. Diqqətinizi nəyə cəmləyirsinizsə, onu da əldə edirsiniz. Müsbət şeylər axtarırsınızsa, müsbət şeylər tapacaqsınız. Bu, təbiətin əsas qanunudur. 9 Fikrinizi nəticə deyil, məqsəd üzərində cəmləyin. Başqa sözlə desək, işi xoşunuza gəldiyi, kimə isə gərək olduğu və ya dəyərli bir məşğuliyyət olduğu üçün edin. Bunu pul və ya tanınma xatirinə etməyin. Onlar öz-özünə gələcək. Dünya belə qurulub. 10. Hər səhər günü qarşısında 5 dəqiqə təbəssüm edin. Steve Martin belə edir. Gülüş bizim orqanizmimizdə olan bir çox xeyirli elementləri fəallaşdırır. Gülüş həmçinin orqanizmi tərəsalə qaytarır. Gülüş terapiyası bir çox xəstəliklər müalicəsində müntəzəm istifadə edilir və məşhd problemlərinə qarşı səmərəli bir dərmandır. 4 yaşlı uşaq gündə orta hesabla 500 dəfə gülür. Böyük adam isə ən çoxu gündə 15 dəfə. Gülmək vərdişini bərpa edin, həyatınız daha canlı olsun. 11. Axşamlar kitab oxuyanda şam yandırın. Bu insana rahatlıq verir və eyni zamanda qəribə sakitləşdirici atmosfer yaradır. Öz evinizi ətraf mühitdən təcrid edilmiş bir oazisə çevirin. Onu gözəl musiqi ilə, yaxşı kitablarla, gözəl dostlarla doldurun. 12. Diqqətli cümləmək bacarığınızı artırmaq üçün yeriyərkən addımlarınızı sayın. Çox səmərəli üsuldur. 6 addım müddətində nəfəs alın, sonrakı 6 addımda nəfəsinizi saxlayın, növbəti 6 addımda isə buraxın. Əgər 6 addım sizin üçün çoxdursa, uyğun olan sayı seçin. Bu məşğələdən sonra özünüzü gümrə, daxilən sakit və toparlanmış hiss edəcəksiniz. İnsanlar beyinlərinin hər cür zəfəngiyatla dolmasına çox təsirsiz icazə verirlər. Bacarıqlarının son həddində çalışan adamlar isə daim vacib məsələlər üzərində cəmlələnən sakit ağlın gücünə xüsusi dəyər verirlər. 13. Effektiv meditasiya etməyi öyrənin. Aql təbiiyyətən bağlamamış meymun kimi bir mövzudan digərinə adlayan səsküllü bir maşındır. Əhəmiyyətli bir şeyə nail olmaq istəyirsinizsə, ağlınızı ram etməyi və nizamlamağı öyrənməlisiniz. Altay ərzində müntəzəm olaraq hər gün səhər 20 dəqiqə və axşam 20 dəqiqə meditasiya ilə məşğul olsanız, heyranəmis nəticələr əldə edərsiniz. Artıq 5000 ildir ki, şərqin mütəfəkkirləri meditasiyanın üstünlüklərini təbliğ edirlər. 14. Sakit olmağı öyrənin. İnsan hər ay vaxtının cəmi 30 dəqiqəsini tam səssizlik və sakitlikdə keçirir. Gündə heç olmasa 10 dəqiqə sakit oturmaq və sükutdan həzz almağı vərdiş edin. Sadəcə sizin üçün həyatda mühüm olanı düşünün. Öz təyinatınız haqqında fikirləşin. Susmaq həqiqətən qızıldır. Ustad Zenin dediyi kimi, susmaq qəfəsi saxlayan şəbəkə daxili fəzadır. 15. İradənizi gücləndirin. Sizi güclü şəxsiyyət edəcək və iradənizi möhkəmləndirəcək bir neçə ideyaya baxaq. Ağlınıza küləkli havadakı kağız vərəqi kimi rəqs etməyə icazə verməyin. Fikrinizin daim toparlanmış olması üzərində işləyin. Bir işi görəndə digər haqqda fikirləşməyin. İşə gedərkən addımlarınızı sayın. Bu asan deyil, lakin sizin ağlınız çox tezliklə qavrayacaq ki, siz onu idarə edirsiniz, o sizi yox. Düşüncəniz nəhayətdə otağın yel tutmayan küncündə, yanan şamın alovu kimi sakit olmalıdır. Sizin ağlınız əzəliyə bənzəyir. Evəcə onu məşq etdirmək, sonra qabağı itələmək lazımdır ki, o daha güclü olsun. Bu evəcə ağrılı ola bilər, lakin yaxşılaşma mütləq olacaq və xarakterinizə müsbət təsir edəcək. Əgər siz acsınızsa, növbəti qida qəbuluna kimi 1 saat dözün. Siz həmçinin çətin məsələlərin həlli üzərində işləyirsinizsə və ağlınız istirad etmək üçün sizi təzi jurnalı götürüb baxmağa və ya kiminlə söhbət etməyi tələyirsə, bu meylin qarşısını alın. Dizliklə siz fikrinizi bir iş üzərində saatlarla cəmləyə biləcəksiniz. Zamanımızın daha fiziklərindən olan Isaac Newton demişdi: "Adamlara hansısa xeyri verə bilmişəmsə, bu yalnız və yalnız səbrlə düşünməyim sayəsində mümkün olmuşdur." Newton da sakit oturub uzun müddət ərzində fəasiləsiz düşünmək bacarığı var idi. O bu keyfiyyətləri özündə inşaf etdirə bilibsə, bunu siz də edə bilərsiniz. Siz iradənizi digər adamlarla rəftarınıza müəyyən məhdudiyyətlər qoymaqla da gücləndirə bilərsiniz. Az danışın. Yəni vaxtınızın 60%-ni dinləməyə, yalnız 40%-ni danışmağa sərf edin. Bu sizi nəyin ki daha populyar edər, həm də çoxlu hikmət sahib edər. Çünki hər gün rast gəldiyimiz insanlar bizə nə isə öyrətməyə qabildirlər. Dediqodu və ya fikrinizcə səhvə yol vermiş insanları məzəmmət etmək kimi vərdişlərinizdən, şikayət etməkdən əl çəkin. Gülərüzlü, çalışqan və güclü şəxsiyyətə çevrilin. Bununla da digər adamlara güclü təsir etmiş olacaqsınız. Ağlınızda mənfi fikir yaranan kimi, onu müsbətli əvəz edin. Müsbət həmişə mənfi üzərində dominantlıq edir və sizin ağlınız həmişə müsbət fikir üzərində köklənməlidir. Neqativ düşüncə tərzi daim neqativ sxemlərin əmələ gəldiyi bir prosesdir. Bütün məhdudiyyətlərdən azad olun və güclü pozitiv mütəfəkkirə çevrilin. 16 Gün ərzində yumor hissini saxlamağa çalışın. Bu yalnız fiziki sağlamlıq nöqteyi-nəzərindən faydalı deyil, həm də harada olmağınızdan aslı olmayaraq çətin anlarda gərginliyi aradan qaldırır və ətrafınızda əla atmosfer yaradır. Bu yaxınlarda məlum olmuşdur ki, Cənubi Amerikanın Taoripan qəbiləsində onların gecə yarısı ayılmaq və bir-birini gülməli havaadələr danışmaq adəti var. 17. Öz vaxtınızı idarə etməyi öyrənin. Həftədə təqribən 168 saat vardır. Arzunuza məqsədə çatmaq üçün bu müddət kifayət edər. Vaxtınızı ciddi şəkildə bölüşdürün. Hər səhər bir neçə dəqiqənizi gününüzün planlaşdırılmasına ayırın. Gününüzü prioritetlərinizə uyğun olaraq planlaşdırın və diqqətinizi təcili amma əsas olmayan işlərdən daha artıq təcili olmayan, lakin sizi bir şəxsiyyət və mütəxəssis kimi inkişaf etdirən mühüm məsələlər üzərində cəmləyin. Təcili olmayan mühüm işlər uzaq perspektivli nəticələr verən strateji planlaşdırma, qarşılıqlı münasibətlərin inkişafı və peşə təhsilini əhatə edən məsələlərdir. Sizin üçün ən vacib olan şeylərin mühüm olmayanlarla müqayisədə arxa plana keçməsinə heç vaxt imkan verməyin. 18. Yalnız nə isə öyrənə biləcəyiniz, sizin enerjinizi öz şikayətləri və pis əhvalı ilə tükətməyəcək müsbət və toparlanmış insanlarla təmasda olun. Özünü daim təkmilləşdirmə işinə sadiq olan, həyatda daha yaxşı şeylər əldə etməyə çalışanlarla münasibətlərinizi inkişaf etdirməklə, qarşınıza qoyduğunuz məqsədə çatmaq yolunda çoxlu yoldaş qazanacaqsınız.